bir erməni qadını bildirir ki, öz biznesini alternativ yeni yolda, yeni yoldakı kəndlərə köçürməyi niyyətindədir. Laçın şəhərinin işğaldan öncə sakinlərin poçt adlandırdıqları hazırkı mərkəz meydanındakı mağazanın sahibi, Azərbaycanda, Azərbaycan torpağında qanunsuz məskunlaşmış Larisa Aeropetyan ailəsinin Ermənistan'a yeni alternativ yolun keçdiyi Şuşa rayonunun böyük və ya kiçik qala dərəsi kəndinə köçə biləcəyini dilə gətirdi. Erməni qadın bu haqda jurnalist xarici jurnalistlərə açıqlamasında deyib. Məlum olub ki, Ayropetyanlar ailəsi 20 ildən artıqdır, Laçında ticarətlə məşğuldurlar. 44 günlü müharibədən əvvəl onların şəhərdə bir neçə satış mağazaları olub, amma savaşdan sonra Ermənlər az qaldığından hazırda qəsbkar iş adamlarının da yalnız bir dükanı işləməkdədir. O deyir ki, biz Qarağarda qalmağı və bütün biznesimizi yeni yola köçürməyi planlaşdırırıq. Düşünürük ki, bu ailəmiz üçün faydalı olacaq və əgər Həmin yol tam işlək olsa, yaxşı gəlir qazanmağa ümid edirik deyə erməni qadın bildirib və ayropetyan qeyd edib ki, Laçında qaldıqları evi yandırmayacaqlar. Bizə xəbərdarlıq edilib və həm də özümüz hökumətin qərarını pozmaq istəmirik. Verilən sertifikat və kompensasiya əsasında mənzil ala biləcəyimizi isə ala biləcəyimizə isə inanmırıq və əlavə edir ki, bu cüzi bir məbləğ olduğundan onunla nə Ermənistanın hansı şəhərində nə də Xankəndində layiqli bir ev almaq mümkündür, yəni qiymətlər uyğundur. Amma bir daha xatırladıram, mən bu açıqlamaların ardınca Laçın və Zabuxta daha bir neçə qanunsuz məskunlaşmış bax bu erməni ailələri Qarabağ-a, o cümlədən Şuşa rayonunun alternativ yol üzərindəki kəndlərinə köçmək arzusunu tez-tez ifadə edirlər. Amma biz inanıırıq ki, Azərbaycan dövləti bu prosesi ciddi nəzarət altına alacaq və torpaqlarımızdan köçməli olan ermənlərin yenə də xaosik şəkildə istədikləri yerə məskunlaşmalarına qarşısını alacaqlar və bu qanunsuz məskunlaşma prosesinə müdaxilə olunmayacaq, çünki onlar Zabuxtan və Laçından çıxdıqdan sonra istədikləri yerdə yerləşə bilməzlər və bununla bağlı Azərbaycan dövlətinin də mövqeyi olmadı. İstər Qarabağda, istər Şərqi Zəngəzurda qanunsuz məskunlaşmış, istərsə də işğaldan əvvəl Azərbaycan vətəndaşı kimi ərazilərimizdə yaşamış ermənilər ciddi şəkildə filtrasiyadan keçirilməlidilər və onların qanunsuz silahlı birləşmələr və ya Ermənistan ordusu tərkibində Azərbaycan torpaqlarının işğalında soydaşlarımızın qətliamında iştirak edib etməmələri də araşdırılmalıdı, təsbit edilməli və müəyyənləşdirilməli idi ki, bu şəxslər kimlərdir, əli silahlı olublar, olmayıblar, bizim insanlara qarşı, mülki şəxslərə qarşı, dinc insanlara qarşı atəş açıblar, açmıblar, cinayətə şərik olublar, olmayıblar. Bax, bunlar aydınlaşdırma, yoxsa bu evdən Saboxta ki evlərini qoyub tərk edib çıxırlar, bizneslərini köçürüb istədikləri yerdə yeni yolda abidə quracaqlar, orada bir bizneslərini davam etdirəcəklər. Belə olmamaldı və Azərbaycan tərəfi bu məsellərə ciddi şəkildə nəzarətini həyata keçirməlidir.